Sizə bir dənə bağ mebeli gətirmişəm. Adam qıraqdan baxır doymur. İstəyir üzərində uzanıb yata. Keyfinizi və zövqünüzü oxşayacaq 10 nəfərlik bağ evi üçün qonaq otağı versin. Setimizin digər daxil olan propertisi nədir? Bax, 2 ədəd koykalarıdır. Qabqacaq yerləşdirin, istəyirsə dekorativ saksılarda. Belə bir güzgülü termosu da mövcuddur özünün. İnteryerinə fikir verin bir dənə. Qədimi stilin müasir texnologiya ilə birləşməsi və maqnitlər vasitəsilə bax görürsüz. Ailənin qocamanları üçün bax iki ədəd, bir burada, bir o başda. Bax belə bir qəşəng stulumuz var. Yerləşdirirsiniz rahat, əyləşirsiniz. Qol qoyulan hissələri Avropa standartlarına uyğun bax fikir verin. Yumuşaq, həm də keyfiyyətli. Yəni illərlə keyfiyyətini itirmir. Stulumuzun kənar hissələri əl işi oymalarla bəzədilib. Kənardan baxırsınız elə bilirsiniz tozludur, amma sadəcə teksturası. Belə bir TV stendi də var. Televizorunuzu yerləşdirirsiniz bunun üzərinə. Bax, bağ evləri üçün klassik sənətkar əlindən çıxmış əl işi zövq nümunəsidir. Göstərdik sizlərə təqdim elədik. Hər şey göz qabağındadır, qiyməti hamıdan aşağı Türkiyə istehsalı Hanlı Bazar şirkətinə məxsus bax belə bir ideal dərs sizləri gözləyir. Ən idealın, ən möhtəşəmi gətirdik. Qarantisi də mövcuddur. Bir dəfə alın, bir ömür alın.